Salam, kanalıma hoş geldiniz. Bugün Trendyol'dan siparişlerim geldi. Ben hasta kargonun yani sipariş veririm. Sürat kargonun. Yani desiniz tez gelir. O kadar da tez gelmir ama yani gelir onu diyeyim size. İndi ise bağlamalar bir atıp size göstermek istedim. Kargolarımı açmak istedim. Yəqin ki, sizin için de maraqlı olar. Nə sifariş vermişəm, siz de indirinə yaralana bilərsiniz. Şimdi bunu açaq, gerek içərisində nə var? Belə bir təslimatdır. Yəni hardan sifariş vermişəm? Məsələn, Türkiyənin rayonumu, ölkəsimi, şəhərimi. Bu o haqqında məlumatdır. Belə özümə kimono rubaşka zakaz vermişəm. Yaxa satıq, maykana falan giymək çox qəşəng kombinliyorlar. Baxın. Keyfiyyətsiz superdir. Yani gördüğüm kimi geldi. Size oradan şekilde de göstereceğim. Endirimle almıştım bunu. Haradasa üstüme geldi, unutmadı. Çok geçekti. Bakın kollar da böyle bezekledi. Çok beğendim. Almışam ise Happiness İstanbul. Yaşıl rəngdə 30 rəzmir deyən 30 rəzmir 2000 years later. Yəni 30 rəzmir uyğundur. Biraz geç olsa daha qəşəng görsənər şalvarla. Bu belə. Bunlar bunların içində nələr var? Bunlar size kadın giyimleri göstermek istemiyorum. Razı olduk olmadığımı size deyelim. 2 paket sipariş vermiştim. Yəqin siz kilo tək ki eyni olmalıdır ki ucuz başa gelsin. Bu da kadın giyimidir. Firmasını size göstereyim. Aslında almışam. Razı olsa siz de görebilirsiniz. Burada bir bağlama var de facto'dan. Böyle bir koftadır. Bildiğimiz sayda filibolkadır. Yani gerayda bir şey yoktur. Şalvarla falan giymeye çok beğendim rengini. Rengi çok geçer. Pink renkdədir. Sonra böyle bir bağlamam var. Böyle içerisinde ne var? Ay, bir şey var. Bu da ise məlumatdır. Bu da ise değerli müştərilərimiz bizi tercih ettiğiniz için teşekkür ederiz. Sifariş değerlendirmesi. Bu da yəqin klinikidir. Yəni baxmaq üçün Trendyol'dan belə göstərdim. Kim istəsə oy. Kim istəsə yükləsin, baxsın. İstədim. Bunu isə qızlar hardasa 10 manat yaxın özü tutdu. 5 manat isə kargo tutdu. Yəni 15 manata gəldi. Ben bunu buradan almışdım Gəncədən. 29 manata, yəni keyfiyyətli çıxmışdı. Yəni 29 ara 15 ara. Bunu isə Lolitan. Secret'dan almışam. Çok geçik rengi var. Bunu ben evde giyinirəm. Yani yatmak için giyinirəm. Çok sevirəm bunu evde giyinmeyi. Böyle bir şeydi. Rengine ise bayıldım. Böyle glasslıdır. Görsünüz.
Mən bunu L və XL götürdüm. Yəni çox böyük xanımlar, yəni məsləhət görmürəm. Yəni sizə balacın ola bilər. Çünki mənim əynim üstündə oldu. Yəni o qədər də borç olmadı. Belə düymələr var. Çox bəyəndim. Şirindir. Yəni yorumları oxumuşdum. Hamı yazmışdı ki, bir bədən yekə götürün, çünki çox balaca olur adam əyninə, yəni rəzmərləndi. Ən böyüksü XL idi. Yəni XL-dən böyük bədənlər, yəni məsləhət görmürəm, çünki baxsan ki, balacın olar. Koftası, yəni şalvar rahat ola bilər, amma koftası dar. Çünki düyməlidir, yaxalar açılır. Çox bəyəndim bunu. Məncə, yəni 15 manata dəyər. Onda qeyd edim ki, yay üçün çox sərin, çox da qalın olmayan bir material var. Qızlar, bir də sizə dedim ki, Games & Co almışam qadın üçün. Yəni, bu mağazadan almışam. Çox qəşəyə çıxdı, yəni bəyəndim. Yəni, keyfiyyətli mallardır. Yəni, yorumları oxumuşdum. Çoxsu bəyənmişdi, çoxsu bəyənməmişdi. Amma mən tərəddüd etmədən sifariş verdim. Yəni, çox bəyəndim. Əgər alsa, siz də buradan ala bilərsiniz. Məsləhəti görürəm. Belə çıxalasını, mağazasını göstərirəm. Yəni, baxa bilərsiniz. İndi sizə Ice Wacky-dən aldığım bir disk göstərəcəm. Yəni bunu French Hold-dan zəhbər qalmışam, belə deyim sizə. Bunu da çox görək. Baxın. Bunun kargosu 6 manat elədi. Şalvar isə 17 manata almışam, amma ki, Gencamol'da bu şalvarı 5 manata görmüşdüm. Əgər sizin istədiyiniz bir sifariş varsa da, məsəl üçün, Atram Defacto olsun, Asik Vayki olsun, gedib giyinsiniz, xoşladığınız bir paltarın etiketini çəkirsiniz, açsınız və sizə ucuz qiymətə gətiririk. Sizə isə səhifəmizi deyəcəm, kim istəsə, məsəl üçün, bilməyənlər, tədək yoldan zakkaz vurmaya bilməyənlər üçün. Əla fürsətdir məncə. Baxın, 30 kirazmərdir. Əynim üstündə oldu. Bu, molda baxdığım bir şalvardır. Mumdur, yəni yekə dəyəxlər. Yəni, yekə şalvardır da, boş şalvardır, belə deyim sizə. Çox bəyəndim. Eynisi, yəni gəncə molda gördüyüm bir şalvardır. 45 manata baxdım. Bu işə üstümə gəldi, 23 manata. Kargolu filan. Çox bəyəndim, çox keçə çıxdım. Bunu isə bacım zakaz vurubdur, daha doğrusu babam pul ödəyibdir. Hamımızda, yəni hərəmizə 2 dənə bölübdür. Belə bir məhrəbadır, kuxna üçündür, yəni sifayət etmək olar. Mən hətta fikirəşirəm ki, bunu çəkilişdə filan nəsə üstünə örtmək çox qəşəkdir. Piknik üçün idealdir məncə. Piknikə gedəndə süfrəsini salmaq olar. Açım, belə göstəreyim. Nəsəl bir şeydir. Yəni, kim nə dediyim kimi sifariş vermək istəyirsə də, ay, hətta 2 dənə çıxdı. 2 dənə imiş. Ölçüsü də belədir. Məncə piknik üçün əladır. Belə qırmızı. Bu da belə ağım soy. Bir tərəfi isə ağdır. Çox keçə şirindir məncə. Piknik üçün mütləq bunu aparacam. Xoşladım, bəyəndim. Əgər siz dediyim kimi, nəyisə bəyənirsinizsə də, onu açısı səhifəyə sizə 10 gün ərzində sifarişiniz gəlib, sizə götürə bilərsiniz. Tərəddüd edirsiniz ki, məsəl üçün, aldığım bir şey gəlməyə bilər, gələ də bilər. Mən məsəl üçün özüm sifariş vermişdim, onu səhv vermişdim, nə qədər səhv vermişdim, üstümə çox baha gəlmişdi. Bacım öyrətdi, yəni elə bir sifariş verdik. Yəni, siz də səhv eləmək istəmirsinizsə də, yəni öncədən səhv bəyənilin ki, açsın səhifəyə. Biz də sizə sifarişinizi qəbul edirik. Sifariş adresini isə sizə paylaşacağım. YouTube kanalında şəkil kimi görə bilərsiniz. Hələlik, bu qədər. Kanalıma abunə olub, like verməyi unutmayın. Bu qədər, sağ olun. Firmasını sizə göstərim. Görürsünüz, Türkiyənkidir. Əgər bundan almaq istəyirsə də, yəni səhifəsi budur. Girib bu səhifədən baxa bilərsiniz. Mutfaq seti 2. Bunun qiymətini tam bilmirəm, bacım bilir. Ona görə sizə qiymət deyə bilmərəm. Üzəri isə 45-65-ədir.